Çağrı efirdə dəyərli tamaşaçılar, xatırladıram telefonlarımız açıqdır. 69-74 SMS ünvanımız da açıqdır. Buyurun bizə SMS-lər vasitəsilə suallarınızı verin. Biraz bundan qabaq xanım tamaşaçısı buyurdu ki, onun dişləri ağrıyır və həkimlər də həmişə bilirlər bunu. Yəni, hamilə qadınlarda baş verə biləcək hadisədir. Amma bunun qabağın vaxtında almaq lazım idi. Yəni, vaxtında qidalanmada və s. Şəbnəm xanım, istəyərdim buna bir aydınlıq gətirəsiniz. Burada Fikret müəllim, bütün hamilələrdə kalsium maqnezium arasındakı balans pozulduğu üçün burada təkcə kalsiumu qəbul etmək lazım deyil. Yanaşı mütləq şəkildə maqnezium da qəbul etmək lazımdır. Ancaq burada məsələ burasındadır ki, mümkündür ki, həmin xanımda kalsium orqanizmdən sorulmur. Ola bilər böyrəklər tərəfindən, ola bilər hər ki, məsələn, bağırsaq pozğunluqları var, disbakterioz var. Bu fonda çox vaxt araşdırmalar göstərir ki, həmin şəxslərdə kalsium çaşmamazlıqları olur. Mütləq yaxşı olar ki, həkimə müraciət eləsin, bir bağırsaq florasını bərpa edən hər hansı bir preparat versin. Yanaşı mütləq kalsium maqnezium tərkibli hansısa bir preparat mütləq versin və D vitamini həm bu hamiləlik müddətində, yəni hamilənin son ayında və uşaq doğulduqdan sonra da profilaktika üçün olunur. Ancaq yəni doğuşdan sonra bu dayandırılmasın. Və çünki spazmalqon qəti surətdə atmasın. Spazmalqon hələ ki atmasın. Buyuruz, Elnur Özotlu, nəsə əlavəniz var? Ümumiyyətlə, qarqara seçəndə, yenidirəm, hər bir şeyi qarqara eləmək də məsləhət deyil. Biraz ağır kəsici effekt olan qarqaradan istifadə edin. Məsələn, siz stomanginol deyirsiniz hər dəfə ki, gündə 4-5 dəfə tam ağızı yulduqdan sonra stomanginolla qarqara eləyə bilər. Bir də ki, yenidirəm, bu xəstəliyi haqqında Herbaflora jurnalı dekabr sayında var. Yəni, hamilə qadınlar üzdəşdiyi bu tipli problemlər. Yəni, əgər o jurnal sizdə yoxdursa, o zaman 3w.herbatreflora.com saytına girin. Demək, o xəstəlik haqqında, hamiləlik dövründə baş verən diş ağrıları, sümük ağrıları və s. haqqında siz kifayət qədər osteoporozlar, filanlar, zatlar, xüsusən də bu dövrdə və bu dövrdən sonra da baş verir. Bəzi qadınlarda hətta dişləri də tökülür, sonradan dişləri tökülür. Yəni, ağrı kəsicilərin istifadəsi, yəni məsləhət deyil. Çünki onsuz da müalicə deyil, simptomatikdir. Çünki bunu aradan götürəməyəcək. Bir də ki, az qalır da, yəni inşallah düzələcək. Bir də məsləhət mən verim. Propolisin cövhərin həm elə əli ilə götürsün, dişin diblərinə sürsün, həm də bir xörək qaşığı yarım stəkan qaynanmış ilıq suda həll edir və qarqar etsin. O da kömək edəcək. Nələ, bizim SMS-lərimiz olduqca çoxdur. SMS-lərimizdə bir neçəsini oxumaq istəyirəm. Məsələn, yazır ki, xayiş edirəm, ac qalmaqla müalicə barəsində geniş məlumat verəsiniz. Bizim geniş məlumat verməyə heç imkanımız yoxdur. Ona görə ki, verilişimizin çox bir saat ərzində. Amma qısa məlumat belə verə bilərəm ki, heç bir ac qalma, yəni kəskin ac qalma, nə bilim, 5 gün ac qalma, 10 gün ac qalma öz başına ola bilməz. Bunun üçün həkim nəzarəti altında xüsusi məsləhətlərlə və ac qalanda da, məsələn, tutaq ki, kimisi suyla, tərkibinə bal vurmaqla suyla ac qalır. Kimsi meyvə acılığını keçirir. Kimsi hər halda nəsə daxilə bir şey qəbul olunur. Çünki mədəsində problem olan adamın ac qalması ona daha bir əlavə problemlər yarada bilər. Bunun barədə əlavəniz yoxdursa, mən ikinci SMS-də oxuyum. Demək, sonra yazır ki, deməli, salam. Həkim, xayiş edirəm, oxuyun. Atam 49 yaşındadır. Həm hepatit B, həm də şəkər xəstəliyi var. Boranı soku içə bilərmi? Boranı soku içməyinin heç bir ziyanı yoxdur, faydası var. İçə bilər. Bundan paralel alar, amma müəyyən dərmanlar və s. istifadə eləməlidir. Xüsusən də hepatitlər hepatoloqların nəzarəti altında olmalıdır. Yenə də bir əlavəniz varsa, buyuruz. Yəni, mən burada indi burada bir dənə, salam, 48 yaşım var, mənim qara ciyərimdə piylənmə var, öd kisəmin divarında qalınlaşma var, allergiyam da var. Bunlar mənə allergiya verə bilərmi, müalicəsini deyə bilərsinizmi? Uduz xanım, istəyərdim bu barədə bir qara ciyərin. Elə allergiya olanda birinci növbədə elə qara ciyəri, bağırsaqları, həzm sistemini yoxlamaq lazımdır ki, yəni mübadilə axıra qədər getmir, düzgün getmir, qanda əksisin əmələ gəlir ki, allergenlər bu da allergiyanın törədir. Birinci, qara ciyərin təmizləməsindən başlamaq lazımdır. Qara ciyərdə xüsusən piylənmə var, yəni onda artıq distrofik dəyişiklər var müəyyən qədər, onu aradan götürmək lazımdır. Çox gözəl bizim bitkilərimiz var. Yəni bu bitkilərdən
zəncirotunu deyə bilərik, zirinç köklərini deyə bilərik, ala qanqal toxumlarıdır. Yəni, qara ciyərin piylənməsini götürmək üçün mən deyərdim ki, bitki vasitələri daha üstündür, nəinki dərman preparatları. Elə bitki vasitələrindən istifadə etsinlər, bir də pərhizə ciddi riayət eləmək lazımdır. Zəncirotunun şirəsi, yəni əgər rayon yerlərindədirsə, zəncirotunun salatlar şəklində də yiyə bilərlər, onun şirəsində çəkib içə bilərlər. Pitrağın kökləri, həm yerüstü səsin yarpaqlarından da istifadə edə bilərlər, həm pitrağın şirəsindən də, həm də əgər bərk köklərdə qaynatma şəklində istifadə edə bilərlər. Biz elə qaraciyərin piyləməsinə dair belə bir eliksir düzəldirik yaşıl apsekdə. Burada istifadə olunur o dediyim kimi zəncirotunun şirəsindən də təbii halda biz şirəsin konservant olmadan saxlaya bilirik, yəni saxlamışıq. Bir də pitrağın köklərinin şirəsindən. Yəni bunun tərkibində bu var, bir də ənginarın ekstraktı. Hə, bu həm qaraciyərin piyləməsində istifadə olunur, eyni zamanda qaraciyərin başqa iltihabi xəstəliklərində, bütün iltihabi xəstəliklərində, yəni qaraciyər sirrozlarından hamısını istifadə oluna bilər. Bundan əgər piyləmələrdə, bu haradasa bir 4 gün müddətində, gündə 3 dəfə yarım stəkan bu eliksir daxilə qəbul edilir yeməkdən əvvəl və bundan sonra onun ödünlə problem varsa, eliksirlər, hər eliksir bir banka belə qutardıqdan sonra bir dənə dübaş təyin edirik ödün təmizləməsinə görə. Dübajı da mineral sularla da və yaxud it burnu ilə da dübajlar etmək olar, əlbəttə öd daşı yoxlanmalıdır. 4 ədəd bundan məsələn, istifadə etdikdə çox gözəl rezultat alınır, yəni qaraciyər pilənməsi çox gözəl aradan götürülür, əgər yüngül miqdardadırsa. Ödündə əgər dedi, diskineziya var, qatlaşma var, iltihab varsa, eyni zamanda yenə də bu eliksirdən istifadə edə bilər. Yəni, burada bir də əlavə bitkilərin həm də dəmləmələri daxil olub eliksirə. Yəni, burada əsas bitkinin təbii şəkildə şirəski istifadə olunur. O həm antioksidant kimi, həm immun sistemi aradan götürür, eyni zamanda da piylənməni aradan götürür. Təşəkkür edirəm. İnginar elə bir bitkidir ki, bu qaraciyər xəstəliyi, bütün qaraciyər xəstəliklərində demək olar ki, istifadə olunur. Həm alaqanqalın toxumlarıdır, alaqanqalın özüdür, alaqanqalın şirəsidir. Elə burada da Ulduz xanım götürüb 3 komponent, çox gözəl bir komponentdir. Üçündən də istifadə edilib. Elə şübhəsiz ki, orada əlavələr də var. Bəli, əlavə bitkilər. Yəni onların hamısı birlikdə çox gözəl nəticə almaq olar. Amma yenə deyirəm, bir işi görərkən sistemli şəkildə, məsələn, pəhrizinə ciddi fikir verməlidir. Qızarmış, qovrulmuş, nə bilim, müxtəlif yağlarda bişirilmiş, piyli yağlardan istifadə məsələsi, bunlar hamısı ləğv olunmalıdır. Bir qədər o müalicə vaxtı yeməyə düzgün fikir verməlidir. Endo doktor, əlavəniz varsa buyuruz. Əlavə olaraq, hepatiya və tiaxanindən birlikdə istifadə eləmək, bir də müalicəyə yanaşı olaraq hepanat sirofundan istifadə eləmək məsələdir. Mən elə bu siropların adını demişkən, Herbaflora şirkəti tərəfindən bir neçə siroplar buraxılır. Bunlardan hepanatdır, sonra metiyanatdır, sonra bronxanatdır və nevranatdır. Bu siropların hamısı xüsusi tərkibə malikdir, gözəl siroplardır. Deməli, bitki müalicələri ilə yanaşı olaraq, elə bunlar da bitkidən çəkilmiş siroplardır ki, şirələrdir ki, bunlardan da istifadə etmək çox yaxşı nəticə verir. Alo. Alo. Bəli. Salam, mələyküm. Mələyküm, salam. Oğlumun 6 yaşı var. Bəli. Burnundan əsasən də gecə zamanı qan gəlir, şiddətli qanlar gəlir. Dayandırmaq mümkün olmur. Həkimlərə göstərmişik, deyirlər ki, bunun burnunda olan əzələlər zəifdir. Xahiş edirəm, imkan varsa, kömək varsa, onu deyim. Qan ümumi analizi verilib. Bəli, ümumi analizi vermişik, qarşımdadır. Leykositlər 6,4, eritrositlər 3,9, EÇG, EÇS 5, HB 93. HB 93-dür, demək ki, hemoqlobin bir qədər aşağı düşür. Bəs siz hematolog da olmamısınız? Hematolog da yox, olmamışım. Yəni, hematolog da mütləq olmaq lazımdır. Mütləq. Bəzən bu qanla bağlı problemlərdə olur həqiqətən. Buna ancaq hematolog baxır. Bura, yəni, pediatrın həqiqətən işi deyil. Bəzən olur ki, birdən səhv diaqnoz qoyula bilər. Bəs hər hansı bir yerində göyləkələr? Yox, xeyr, yoxdur. Uşaq özü fəal uşaqdır. Dəyirsə də hansı bir yerə, heç bir yerdə onun göyərtisi olmur. Yəni, beləncində yoxdur. Bu çox yaxşı. Çox sağ olsun. Əslində, bu çox yaxşı göstər. Üzr istəyirəm. Dedilər ki, bunun burnunda olan kapilyarlar zəifdir. O, yəni,
necə onu mökətmək olar? Aydın oldu, təşəkkür edirəm. Kapillyarlar da ola bilər və burada bəzən olur ki, xırda polipləri olur. Bunlar da səbəb olur. Ancaq mən yəni güman edirəm ki, birdən ola bilər ki, hansısa hematoloji xəstəliyi olar, nəzərdən qaça bilər. Ona görə mütləq onu hematoloqla əvvəlcə məsləhətləşmək lazımdır. Daha sonra bu burun əzəllərini möhkəmləndirmək lazımdır. Çünki əgər bir qan, yəni qan gələ bilər, amma hər axşam gəlmək və onu dayandıra bilməmək bu hematoloqun işidir. Təşəkkür edirəm. Əlavəniz var? Əlavəniz yoxdursa o zaman biz suallarımızı oxumağa davam eləyək. Demək, yenə də qaraciyər, baxınız, 47 yaşım var, qaraciyərimdə xal düşüb, nə məsləhət görürsünüz? Yəni, xal düşüb sözü biraz el arasında sözdür, əslində qalanda. Buyuruz, Elnur doktor. Əslində elə xal düşüb, çünki hemangiomayı xal deyirlər. Almanya'da diagnoz qoyanda deyir, sadəcə sənə damarın böyüyüb. Yəni, hemangioma üzdə də var, qaraciyərdə. Ona heç nə eləmir. Həqiqətən də əgər o diaqnoz qoyulsa, bəli, ağrı vermir falan vermir. Ona yəni ki, qaraciyər sadəcə qıcıqlandıran vasitələrdən istifadə eləməsin. O ağrı verməyəcək. Sadəcə ultrasəs müayinəsi nəticəsində diaqnoza rast gəlmək olur. Yoxsa o özü özündən xəstəni narahat eləyib həkim müayinəsini aparmır. Bir də yəni qaraciyərini qorumaq üçün hepatit istifadə edə bilər, ləkə alqan qal toxumunu yeyə də bilər, yeməklə yanaşı, yəni istənilən vaxt istifadə edə bilər. Yəni semiskadan başqa bir şeylərdən istifadə eləməsin, amma ləkə alqan qaldan istifadə edə bilər. Bir də ki digər orqanların həmişə nəzarətdə saxlasın. Verilişin əvvəlində dediyimiz kimi qıcıqlandırıcılardan, ədviyyatlardan və digər məhsullardan istifadə eləmək yəni məsləhət deyil. Təşəkkür edirəm. Ulduz xanım, buyurun sizin də. Həmin şəxsə ümumiyyətlə kimdə hemangioma var? Bəzən kistada deyirlər, kistalar düzdür, başqa cür olur. Onlara məsləhət görərdim. Badyan cövhəri xüsusi sxem üzrə damcı-damcı daxilə qəbul edir. Bir də bu eliksirdən. Badyan cövhəri daxilə. Bəli, badyan cövhəri ilə bu eliksir artıq müəyyən antioksidant bitki yığımları var, həm də qaraciyər qoruyucu bir vasitədir. Bundan istifadə etsin bir ay müddətində. O cövhəri başqa aptekələrdən alsın, yoxsa sizdə var o? Başqa aptekələrdə deyə bilmərəm, biz özümüz hazırlayırıq. Siz özünüz, ona görə mən soruşuram ki, yəni gəlib düşər aptekələrin canına badyan cövhəri axtarır, onlar da deyir, yoxdur. Sonra deyərlər ki, biz görəsən bu sözü niyə dedik? Yəni əgər badyan cövhəri, Ulduz xanımın dediyi gözəl bir müalicə vasitəsi, badyan cövhəri və həmin eliksir istəyirsinizsə, 492-29-53 nömrəsi. Bənövşə yaşıl aptekinin nömrəsidir və Ulduz xanıma müraciət eləsəz, bunu əldə eləyə bilərsiz. Əlavəniz yoxdursa, mən bir telefonu qəbul edirəm, sonra SMS-lərimizi oxumaqda davam edəyim. Alo. Alo. Bəli. Salam. Əleykümə salam. Mən hamiləlik haqqında sual vermək istəyirdim. Buyurun. Mən elə bir ki, mən 7 aylıq hamilə olmuşam, 7 aylıqda uşağımı itirmişəm. Elə bil, onun böyrəyində dedilər problem var. Damar tutulub, böyrəkdə uşaqda uzanma gedir. Mən indi bilmək istəyirəm, sonra mənə də dedilər, uşağın suyu çox olduğundan suda da boğulub ölübdür. Amma dura deyir, bir də həkimə məsləhət verir, o da böyrək inşaatdan dayanıbdır. Ona görə uşaq ölüb, mən onu bilmək istəyirəm. O böyrəyin inşaatdan dayanmağını necə diaqnoz qoydular? Uşağı patoloanatomik baxdı. Böyrək uzanmışdı, başa düşürsünüz. Dəhşətdir, yəni böyrək sıradan çıxmışdı. Aydın oldu, aydın oldu. Təşəkkür edirəm xanım. Yəni, buna belə bir biz nəticə versək, bu biraz düzgün olmaz. Ona görə ki, burada bilavasitə həmən həkimlər ki, patoloanatom onu müayinə eləyir, dəyir, həmən uşağı götürdükdən sonra bilirlər ki, bu belədir, bu belədir və yaxud da ki, əvvəlcədən ultrasəs müayinəsi ilə filanla dəqiqləşdirilir. Yəni, bu elə-belə biz buradan deyək ki, səbəbi budur, səbəbi odur, bu biraz düzgün çıxmaz və biraz qeyri-ciddi söhbət olar. Diaqnoz çünki məlum deyil deyil. Nəzarəti altında olmalıdır. Onlar yoxlama aparırlar. Hamiləlik vaxtını deyə bilər, bəlkə nəsə qəbul edib, dərman qəbul edib. Yəni, bunlar hamısı araşdırılmalıdır. Mikroblar yoxlanmalıdır. Yəni, ikinci hamiləlik mütləq nəzarət altında, xüsusi müayənədən sonra olmalıdır. Təşəkkür edirəm. Biz reklamlara ayrılırıq. Qısa fasilədən sonra bir yerdə olacaq. Çarə efirdədir. Vaxeldən duzlu təklif. Hər ay 1000 SMS və 100 dəqiqəli duz paketi.